Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Regional Su Meliorasiya Xidməti tərəfindən keçirilən tender müsabiqəsinin qalibi məlum olub. Yanavaz.com xəbər verir ki, tender müsabiqəsinin qalibi BS Industry MMC olub. BS Industry MMC Regional Su Meliorasiya Xidmətinə ümumi dəyəri 40.120 manat olan 4000 ədəd su sayğacları üçün plastik qutular satacaq. Rəqəmlərdən də göründüyü kimi bir ədəd qutunun qiyməti 10 manat olacaq. Məlumat üçün bildirək ki, BS Industry MMC 24 fevral 2020-ci il tarixində dövlət qeydiyyatına alınıb. Nizamnamə kapitalı 10 manat olan MMC Xəzər rayonu Buzovna qəsəbəsi ev 4896 A ünvanında yerləşir. BS Industry MMC-nin qanuni təmsilçisi Cümşüdova Səmaya Nəsimi qızıdır. Onu da bildirək ki, bu ilin yanvar ayında Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan İri Şəhərlərin Birləşmiş Su Təchizatı Xidməti də Gəncə Cihaz Qayırma Zavodu ASC-dən ümumi dəyəri 497.204 manat 80 qəpik olan 44.000 ədəd su sayğacı üçün qutu alıb. Rəqəmlərdən də göründüyü kimi bir ədəd qutunun qiyməti 11 manat 30 qəpik olub.